Arıq, incə və cəlbedici görünmək hər bir xanımın arzusudur. Ələxsus da qadınlar tez bir zamanda bu problemdən azad olmaq istəyirlər. Lakin sağlam şəkildə arıqlamaq çox zaman mümkün olmur. Biz sizə tez bir zamanda arıqlayacağınız müxtəlif prosedurlarla zəngin olan Qadın Dünyası Gözəlliyi Mərkəzini təklif edirik. Bu, Tanita tərəzisidir. Bu tərəzinin əsas funksiyası bədəndə olan su faizini, əzələ çəkisini və sümük çəkisini göstərir və metabolistik yaşı qeyd edir. Bu prosedurdan sonra biz çox rahat bir şəkildə pasiyentlərimizə prosedur təyin edə bilərik. Məsəl üçün, presoterapiya aparatı. Bu aparat bədəndə olan artıq suyu, şlakları və toksinləri çıxardır və o cümlədən dərini elastik və hamar saxlayır. Bu, VIP Lipoline Duo aparatıdır. Bu aparatın bir neçə funksiyası vardır. Transion, Limfajay, Izajay, Mikrajay, Lipoline. Bədənini korreksiya etmək istəyən xanımlarımıza bu aparat vasitəsilə proqramlar təyin edirik. Nəticə dərhal görünür. Bu aparatın bir seansı 3 saat fitnesə bərabərdir. Spa kapsulun əsas təsiri xroniki yorğunluq, antistres, çəkinin azalması, əhval-ruhiyyənin yüksəlməsi və dərinin hamarlaşmasıdır. LPG aparatıdır. LPG aparatı vakumlu lipomasaj üsulu ilə artıq çəkidən, sürülükdən, dəri sallanmasından mübarizə edir. Əziz xanımlar, tez bir zamanda artıq çəkidən mübarizə aparmaq istəyirsinizsə, bizim gözəl qadın dünyasına müraciət edə bilərsiniz. Bütün bu prosedurların seanslarının sayı isə fərdi olaraq təyin edilir. Aparılan bütün prosedurlar tam ağrısızdır. Beləliklə, heç bir orqana zərər vurmadan cəmi bir neçə seansa pasiyentlər arzu etdikləri vücuda sahib ola bilərlər.